Xəbər verdiyimiz kimi ötən gün Altun Şadlıq Sarayında məşhur tamada Natiq Dağlaroğlu bıçaqlanıb. Unikal.org saytı Oxaz istinadən xəbər verir ki, tamadanın oğlu Məhəmməd atasının bıçaqlanması ilə bağlı yeni açıqlama verib. Toy bitəndən sonra atam musiqiçiləri yola salırdı. Kənardan naməlum bir adam gəldi və kobud sözlər danışmağa başladı. Atam da ona dedi ki, adam özündən böylə belə danışmaz. Bu zaman bıçaqla atama arxadan 5-6 zərbə vurdu. Daha sonra isə mənim də döş qəfəsimdən və belimdən bıçaqla vurdular. Hazırda atam reanimasiyadadır. Vəziyyəti orta ağırdır deyə oğlu bildirib. Məlumat üçün onu da qeyd edək ki, Natiq Dağlaroğlu hazırda 3 saylı şəhər klinik xəstəxanasındadır.